Bu aparatın üzərində 15 dəqiqə dayanmaq 5 km qaçışa bərabərdir. Tələbat yüksək olduğu üçün çoxsaylı istəkləri nəzərə alaraq gördüyünüz bu cihaza endirimli kampaniya təşkil etmişik. Cihaz bu pult vasitəsilə istifadə olunur. Buradan dəqiqələrini düzəldirik. Cihazımız iki rejimdə işləyir. Birinci rejim, ikinci rejimimiz. Oturaq həyat tərzi yaşayan, gəzməyi sevib də gəzməyə vaxtı olmayan insanlar üçün bu cihaz əlverişlidir. Akupunktura, fizioterapiya, meridian terapiya və vibromasaj funksiyalarını özündə cəmləşdirən bu cihaz el arasında ev həkimi adlandırılır. Aparatın üzərindəki plasmas iynə ucuqları vasitəsilə ayağın altındakı bütün meridian kanallarını açır. Təzyiq, şəkər, qadınlarda fibroma, mioma, kistalar, kişilərdə prostat, cinsi zəiflik, yorğunluq, halsızlıq, baş ağrıları, bel ağrıları, ayaq altında göynəmələr, diz oynaq ağrıları, duzlaşma və qan dövranı pozuntularında effektivliyə malikdir. Sadaladığım bu simptomlar əgər sizdə də varsa, bizimlə əlaqə saxlayaraq ehtiyacı olan şəxslər bu kampaniyalardan yararlana bilərlər. Cihaz tam rəsmi şəkildə orijinaldır və dəfələrlə Guinnessin rekordlar kitabına düşüb. Qarantiya kağızı isə sənədlərin arasında verilir. Siz də buyurub yararlana bilərsiniz.